Bakı 17 noyabr, Sputnik. Rusiyanın Ukrayna silahlı qüvvələrinin energetika, logistika və kommunikasiya obyektlərinə iri raket zərbələri endirməsinin din ədalətli məqsədlərinə, Ukraynanın demilitarizasiyası və denazifikasiyasına nail olmağı yaxınlaşdırır. Qərbin marionet Kiyev rejiminə hərbi və maliyyə yardımı Ukrayna nasizminin aradan qaldırılmasını ləngidir. NATO ölkələrinin nəzarətsiz eskalasiya və Rusiya ilə birbaşa hərbi münaqişəyə cəlb olunmaqla hədələyir. Noyabrın 15-i gün ortadan etibarən görünməmiş raket fırtınası bütün Ukrayna ərazisini əhatə edir. Ukrayna silahlı qüvvələrinin rəsmi nümayəndəsi Yuri Ignat rekord sayda Rusiya Federasiyasının 100-ə yaxın raket buraxılışını qeyd edib. Hərbi kosmik qüvvələrin strateji aviasiyasının yüksək dəqiqlikli H-101 qanadlı raketlərinin dalğası və Rusiya hərbi dəniz qüvvələrinin əkalibr əgəmləri Nikolayev, Odessa, Lvov, Terkası, Menitski, Sumi, Dnepropetrovsk və digər bölgələrdəki hədəfləri əl örtdü Ukrayna vilayətlərində hava hücumu xəbərdarlığı artıq ikinci gündür ki, ləğv edilmir. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, noyabrın 15-də Ukraynanın hərbi komandanlıq və idarə etmə sisteminə və əlaqədar enerji obyektlərinə qarşı iri hava və dəniz əsaslı yüksək dəqiqlikli uzaq mənzilli raket buraxılıb. Atılan bütün raketlər hədəflərinə dəydi. Ukrayna paytaxtında hədəflərə heç bir zərbə endirilmədiyi vurğulanıb. Kiyevin yaşayış məntəqələrində nümayiş etdirilən bütün dağıntılar Ukrayna silahlı qüvvələrinin şəhər daxilində atdığı Ukrayna və xarici hava hücumundan müdafiə sistemlərinin zenit raket komplekslərinin düşməsi və özünü məhv etməsinin nəticəsidir. Ukrayna silahlı qüvvələrinin uğurlu hərəkətləri ilə bağlı hakimiyyət orqanlarının şən xəbərləri reallıqla heç də üst-üstə düşmür. Rusiyanın qanadlı raketləri tutulmur. Ukraynanın Telegram kanallarında bir çox əgərişə videoları var, lakin hava hücumundan müdafiə sistemlərinin işi onlarda yazılmayıb. Kiyevdə ənənəvi olaraq hesabla bağlı problemlər var. Belə ki, Ukraynanın müdafiə naziri Oleksiy Reznikov Twitterdə yazıb, 90-dan çox qanadlı raketdən 73-i, eləcə də düşmənin 10 kamikadze pilotsuz təyyarəsi vurulub Daxili İşlər Naziri Denis Monastırski bildirib ki, dünənki atəş nəticəsində 30-dan çox infrastruktur obyekti zədələnib və Ukraynanın ikili istifadəli enerji sistemi 50% sıradan çıxıb. Kiyev və digər böyük şəhərlərin əhalisinin qışda qonşu Avropa ölkələrinə təxliyəsi demək olar ki, qaçılmazdır. Rusiya silahlı qüvvələrinin Kiyevdəki kütləvi raket zərbəsi Zelenskinin video formatda G20 sammitindəki çıxışına cavab hesab olunur. Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Ukrayna Prezidentinin çıxışını bütün qaydalardan və ədəb-ərkandan kənara çıxan tamaşaya adlandırıb. Nə olursa olsun, Rusiya qoşunlarının Ukrayna əməliyyatlar teatrında qruplaşması sistematik olaraq zərbə potensialını artırır. Ukrayna silahlı qüvvələri qərbin silah təchizatı və maliyyəsinin ədamcısı altındadır. Kiyev rejimi məhvə məhkumdur. Foto, Telegram, T, Donbas, Peoples, Militia Donetsk'da Ukraynaya məxsus ətoçqalı əraketinin qalıqları. Arxiv şəkli Donetsk'da Ukraynaya məxsus ətoçqalı əraketinin qalıqları. Arxiv şəkli Foto, Telegram, T, Donbas, Peoples, Militia Polşanın da payına düşdü noyabrın 15-də axşam Rusiya silahlı qüvvələrinin Ukrayna silahlı qüvvələrinin obyektlərinə zərbələr endirməsi fonunda Polşa dolayısıyla zərər çəkdi. Onun ərazisinə Ukrayna zenit raketi təsadüfən daxil olmadı. Partlayış nəticəsində Ukrayna sərhədindən 8 km aralıqda yerləşən Püzevodov kəndinin 2 sakini həlak olub. Polşa prezidenti Andrzej Duda dərhal ABŞ prezidenti Joe Biden və NATO-nun baş katibi Jens Stoltenberg ilə əlaqə saxlayıb. Kiyev öz növbəsində Ukrayna silahlı qüvvələrinin uğursuzluğunu alyansla Rusiya arasında birbaşa hərbi qarşıdurmaya çevirməyə çalışıb. Qeyd edək ki, hazırda Polşa ərazisində 10 minə yaxın ABŞ hərbi qulluqçusu, o cümlədən 2 Patriot zenit raket batareyasının operatorları var. Bir neçə saat sonra Prezident Biden NATO və G7 yə Polşadakı partlayışa Ukraynanın hava hücumundan müdafiə raketi səbəb olduğunu bildirdi. Rusiya Müdafiə Nazirliyi vurğuladı ki, dəqiq zərbələr yalnız Ukrayna ərazisində və Ukrayna-Polşa sərhədindən 35 kimdən çox olmayan hədəflərə endirilib. Noyabrın 15-də axşam saatlarında Polşada dərc olunan Polşanın Przewodów şəhəri yaxınlığındakı qalıqların fotoşəkilləri Ukrayna hərbi hava qüvvələrinin S-300 hava hücumundan müdafiə sisteminin zenit idarə olunan raketindən istifadə edildiyini sübut edir. Ukraynanın müxtəlif mənbələri və xarici rəsmilərin Przewodów kəndinə düşdüyü iddia edilən Rusiya raketləri ilə bağlı bəyanatları vəziyyəti gərginləşdirmək məqsədi ilə məqsədyönlü təxribatdır. Qərbdə kimsə üçün Przewodów kəndindəki partlayış 3-cü dünya müharibəsinin başlaması üçün kifayət idi.
NATO'nun namizədi tərəfindən NATO yaya hücum edildiğinden Aliansın nizamnamasının 4. məsləhətləşmələr və 5. hərbi cavab maddələrinin tətbiqi zərurəti aradan qalxdı. Polşa prezidenti Andrzej Duda Ukrayna ilə sərhəddə baş verən insidenti tək hadisə hesab edib. NATO'nun baş katibi Jens Stoltenberg ənənəvi olaraq məsuliyyəti Ukraynadan götürərək onu Rusiyaya həvalə edib, baxmayaraq ki, Ukrayna silahlı qüvvələrinin əsəflərinin əməcmusu fərqli nəticələr tələb edir. Martın əvvəlində Rumuniya hava məkanında NATO'ya məxsus MiG-21 və xilasedici helikopter vurulmuşdu. Bir həftə sonra isə göyərtəsində 120 kilogram bomba olan Ukraynaya məxsus Tu-141 pilotsuz uçan aparatı NATO hava məkanında təxminən 550 km uçaraq Zagreb'də Xorvatiya yerə düşmüşdü. Deyəsən, Polşa hadisəsi bitdi, amma Avropa paytaxtlarında sarsıntı qalmaqdadır. Ağ Ev Kongresdən Kiyev rejiminə daha 37,7 milyard dolar hərbi yardım istəyib. Pentagon Ukraynanı ABŞ və digər NATO ölkələrində çatışmayan zenit sistemləri ilə təmin etməyi prioritet hesab edir. Almaniya Polşanın hava məkanında patrul xidmətinə öz qırıcılarını göndərməyə hazır olduğunu bildirib. Ukrayna öz mövcudluğu ilə Avropanın təhlükəsizliyini və dünya sülhünü təhdid edir. Polşada baş verən insident Rusiya xüsusi hərbi əməliyyatının məcburi silahsızlaşdırmaya ehtiyacı olan Ukraynadakı məqsədlərinə sadiqliyini bir daha təsdiqlədi. Bir siqaretin törətdiyi faciə, 3 gün sonra toyları olacaq cütlük xəstəxanaya düşdü Şəmkir rayonunda yangın hadisəsi baş verib. Oho! Azın məlumatına görə hadisə rayonun Zəyəm Cırdaxan kəndində qeydə alınıb. Yangın zamanı 24 yaşlı Elmar İsmailov və 18 yaşlı Nərmin Cəfərova ağır yanıq xəsarətləri alaraq xəstəxanaya yerləşdiriliblər. Hər ikisinin vəziyyətinin ağır olduğu bildirilir. Hadisəyə səbəb Elmar İsmailovun yataq otağında çəkdiyi siqaretin yatağa düşməsi olub. O, N. Cəfərovanı bir müddət əvvəl qaçırıb və 3 gündən sonra toyları olacaqmış. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru, polis kapitanı Eşkin Qasımov oxu. Aza bildirib ki, hadisə yerinə Şəmkir rayon polis şöbəsinin və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları dərhal gələrək yanğının söndürülməsi üçün dərhal tədbirlər görüblər. İki nəfər yaralı xəstəxanaya çatdırılıb, binanın mühafizəsi təşkil olunub, yanğının digər əraziyə yayılmasının qarşısı alınıb. Hazırda araşdırmalar davam etdirilir. Bağırsaqlarda xərçəng xəstəliyinin əmələ gəlmə səbəbləri bağırsaqların xərçəng xəstəliyi bədxəstəli şiş xəstəliyi hesab edilir və bağırsaqların divarının zədələnməsinə səbəb olur. Bağırsaqlarda xərçəng xəstəliyi 60% hallarda yoğun bağırsaqda əmələ gəlir və siqmavari bağırsağa yayılır. 40% hallarda isə xərçəng xəstəliyi düz və ya kör bağırsaqda əmələ gəlir. Nazik bağırsaqlarda xərçəng xəstəliyinə nadir hallarda rast gəlinir. Bağırsaq xərçənginin araşdırmaları ilə məşğul olan Robert Koch adına institutun alimləri bağırsaqlarda əmələ gələn xərçəngin 16%, 1000 xərçəngin yeni növü olduğunu aşkara çıxarmışdır. 90% bədxəstəli bağırsaq xərçənginin bağırsaqların selikli qişasının pozulmaları səbəbindən meydana gəlir. Bağırsaq xərçənginin əmələ gəlməsində poliplərin və adenomaların rolu böyükdür. Adenomalar və poliplər nəzarətə alına bilinməyəcək hüceyrələrin inkişafına səbəb olur və mutasiyaya uğrayır. Bu da şiş toxumasının sürtələ inkişaf etməsinə və bədxəstəli şiş toxumasına çevrilməsinə səbəb olur. Xoşxəstəli şiş toxumasının adenoma, polip, bədxəstəli toxumaya çevrilməsi prosesi 5-10 il vaxt aparır. Bağırsaq xərçənginin əlamətləri aşağıdakılardır. Nəcisdə gəzlə görünən qanın olması. Bəzən qəbizlik, bəzən ishalın olması. Üz bağırsaqda yalançı defekasiya simptomlarının olması. Nəcisdə gizli qanın olması. Bağırsaq xərçənginin əmələ gəlmə səbəbi nələr ola bilir? Artıq çəki. Az hərəkətlilik. Xroniki alkoqolozm. Düzgün qidalanmaq, həddindən çox yağlı və ya hissə verilmiş qidaların qəbulu. Bağırsaqların xroniki iltihabi xəstəlikləri. İrsi meyillik 20-25% hallarda. Bağırsaqlarda xərçəng inkişaf etdikdə xəstədə aşağıdakı əlamətlər meydana çıxır. Bağırsaq fəaliyyətinin pozulmaları. Qarın boşluğunda ağrılar. Zəiflik, tez yorulma. Anemiya. Nəcisdə qan. Xəstəliyə diagnozun qoyulmasına anamnezin, kliniki müayinələrin, rektal müayinənin, endoskopik müayinənin, mutlin qıtmin müayinəsi böyükdür. Milli.
Asnes, Milli, Az. Haberler bakılıp 54 tarih, 17 noyabr 2022 hidmetler. İklim iklim değişmeleri üzrə çerçeve konvensiyasının 27. tərəflər konferansında bugün konferans çerçevesində biomüxtəliflik günü elan edilib. ESAQ haber verir ki, bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, iklim böhranı və biomüxtəliflik bir-biri ilə sıx bağlı olduğundan biomüxtəlifliyin müvəffəqiyyətlə qorunması, bərpası və idarə olunması Paris sazişinin məqsədlərinə xidmət edir. Bugünün məqsədi quru, şirin su, sahil və dəniz ekosistemlərində biomüxtəlifliyin qiymətləndirilməsi, mühafizəsi, bərpası və davamlı istifadəsi üzrə fəaliyyəti təşviq etməyə yönəlib. Gündəlikdə olan məsələlərdə iqlim dəyişmələrinin təsiri azaltmaq üçün iqlim dəyişmələrini yumşaltmağın, ona uyğunlaşmağın, həm insanların, həm də təbiətin davamlılığını təmin etmək üçün təbii həllərdən istifadə edilməsinin vacibliyi qeyd olunub. Paralel olaraq iqlim dəyişmələri üzrə müxtəlif istiqamətləri əhatə edən tədbirlər təşkil olunub. Bugün Azərbaycanın nümayəndə heyəti tərəfindən Beynəlxalq Təbiəti Mühafizə İttifaqının baş direktoru cənab Bruno Oberle, Biomüxtəliflik Konvensiyasının icraçı katibi xanım Elizabet Mrema, Rusiya Federasiyasının Təbii Sərvətlər və Ekologiya Nazirinin müavini cənab Sergey Anopenko ilə iki tərəfli görüşlər keçirilib. Konferans çərçivəsində Azərbaycanın nümayəndə heyəti, həmçinin Yaponiyanın Ətraf Mühit Nazirliyinin təşkilatçılığı ilə keçirilən təmiz inkişaf təşəbbüsünə həsr olunmuş tədbirdə iştirak edib. Milli Məclisin deputatları, NATO Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvləri Siyavuş Novruzov, Məlahət İbrahim qızı, Kamran Bayramov və Elşən Musayev NATO PAN'ın 68-ci illik sesiyasında iştirak etmək üçün noyabrın 18-də İspanya Krallığının Madrid şəhərinə səfər edəcəklər. Aznes Az Report Az'a istinadən xəbər verir ki, bu barədə parlamentdən məlumat verilib. Sessiya çərçivəsində NATO-nun yeni strateji konsepsiyası, Qərbi Balkanlarda vəziyyət, terrorçuluqla mübarizə, kiber təhdidlər, iqlim dəyişikliyindən qaynaqlanan çağırışlar və digər mövzularda müzakirələr aparılacaq. Səfər noyabrın 22-də başa çatacaq. Bakı Trend. Bakı şəhərinin Suraxanı rayonunda bir nəfər mənzildə bağlı qapı. Arxasında köməksiz vəziyyətdə qalıb. Fövqəladə Hallar Nazirliyindən trendlə verilən məlumata görə çağırış ünvanına cəlb. Olunan filmin xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə. Qüvvələri mənzilin giriş qapısını açıb və orada aşkarlanan bir nəfərin meyitini aidiyyəti üzrə təhvil veriblər. Noyabrın 16-da Birləşmiş Ərəb Əmirlikləri, BA və Argentinanın futbol üzrə milli komandaları arasında yoldaşlıq oyunu keçirilir. Görüşdə hesab 17-ci dəqiqədə açılıb. Julian Alvarez Lionel Messi'nin ötürməsini qola çevirib. Bundan 8 dəqiqə sonra Angel Di Maria komandasının hesabdakı üstünlüyünü artırıb, 36-cı dəqiqədə isə dubl edib. Qarşılaşmanın 44-cü dəqiqəsində Lionel Messi fərqlənib. 60-cı dəqiqədə Rodrigo De Paul'un dəqiq ötürməsindən sonra Joaquin Correa görüşün yekun hesabını Argentinanın xeyrinə müəyyənləşdirib, 5-0. Qeyd edək ki, Argentina Dünya Çempionatı çərçivəsində növbəti oyununu keçirəcək. Noyabrın 22-də Milli Səudiyyə Ərəbistanı yığması ilə qarşılaşacaq. Bakı şəhəri Qaradağ rayonunda su xətti çəkən fəhlə bədbəxt hadisə nəticəsində ölüb. Rayon prokurorluğundan notament və verilən məlumata görə, noyabrın 16-də saat 15 radələrində Qaradağ rayonu, Baş Ələt qəsəbəsi ərazisində yerləşən Dartı yarımstansiyasının qarşısında quraşdırılmış müvəqqəti işçi düşərgəsində fəhlə işləyən 1976-cı il təvəllüdlü Tahir Məmmədovun ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla müəyyən edilib ki, Tahir Məmmədov düşərgənin mətbəx otağına su xətti çəkən zaman elektrik cərəyanı vurması nəticəsində ölüb. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162. İkinci, əmək mühafizəsi qaydalarını pozma ehtiyatsızlıqdan insan ölümünə səbəb olduqda maddəsi ilə cinayət isi baslanıb. Hazırda istintaq davam edir. Bizim Facebook səhifəmizə abunə olun. Noyabrın 16-sı saat 15 radələrində Qaradağ rayonu, Baş Ələt qəsəbəsi ərazisində yerləşən Dartı yarım stansiyasının qarşısında quraşdırılmış müvəqqəti işçi düşərgəsində fəhlə işləyən 1976-cı il təvəllüdlü Tahir Məmmədovun ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Telegraf.com-la Qaradağ rayon prokurorluğundan bildirilib.
Aparılmış araştırmalarla müəyyən edilib ki, Tahir Məmmədov düşərgənin mətbəx otağına su xətti çəkən zaman elektrik cərəyanı vurması nəticəsində ölüb. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162. İkinci, əmək mühafizəsi qaydalarını pozma ehtiyatsızlıqdan insan ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Hazırda istintaq davam edir. Bakıda məşhur otelin küllü miqdarda vergi borcu var, ödəmələrdən yayınıb. Bakının məşhur otellərindən sayılan Excelsior əməkkəməlik olub. Qaynarinfo Qafqazinfoya istinadən xəbər verir ki, otel barəsində İnzibati Xətalar Məcəlləsinin 464-cü maddəsinə əsasən protokol tərtib edilib. Belə ki, Excelsior əun rəhbərliyi az miqdarda vergiləri, işsizlikdən sığorta, icbari tibbi sığorta və ya məcburi dövlət sosial sığorta haqlarını ödəməkdən yayılmaqda ittiham olunur. İddia təsdiqini taparsan, bu zaman Excelsior əvu inzibati xətanın bilavasitə obyekti olmuş vergilərin və ödənişlərin məbləğinin 30%-dən 70%-nə dək məbləğdə cərimə gözləyir. İşə Səbail rayon məhkəməsində hakim Günel Səmədovanın sədrliyi ilə baxılacaq. Hazırlıq iclası noyabın 25-nə təyin olunub. Onu da əlavə edək ki, hazırda Excelsior əvun vergi borcu da var. Belə ki, hazırda otelin vergi borcu 75.931 manat təşkil edir. Qeyd edək ki, otelin qanuni təmsilçisi Rəhimov Elvin Faziloğludur.